Naftalanda Naftalan sağlamlıq və turizmin sinerji mənbəyi, regionda yeni reallıqlar mövzusunda beynəlxalq elmi konferans keçirilib. Tədbirin əsas məqsədi Naftalan şəhərinin regionda kurort fəaliyyətinin və turizmin inkişafında sinerji mənbəyi kimi rolunun və potensialının dəyərləndirilməsidir. İki gün davam edəcək konferansda Azərbaycan, Türkiyə, Latviya, Litva, Ukrayna, Rusiya və Almaniyadan olan turizm, səhiyyə, sanatoriya kurort sahələrinin mütəxəssisləri, dövlət orqanları, hökumət və ictimai təşkilat nümayəndələri iştirak ediblər.